Bu gün Azərbaycanda Ramazan bayramıdır. Ramazan bayramı Şəvvəl ayının biri, ayın üfüqə ərazimizdə görünməsindən aslı olaraq mayın 13-ünə təsadüf edir. Koronavirus pandemiyasına görə məscidlər bağlı olduğundan məscidlərdə bayram namazı qılınmayacaq. Qeyd edək ki, Nazirlər Kabineti yanında Operativ Qərargahın qərarı ilə Ramazan bayramı ilə əlaqədar iş günlərinə və karantină rejiminə dəyişiklik edilib. Qərara əsasən ölkə ərazisində iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 11 və 12 may iş günləri ilə müvafiq olaraq 8 may və 16 may istirahət günlərinin yerləri dəyişdirilib. Bununla da Ramazan bayramı günləri də daxil olmaqla mayın 9-dan 15-inədək qeyri-iş günləridir. İş həftəsi mayın 16-sında başlayacaq. Xatırladaq ki, ölkədə Ramazan ayı aprelin 14-də başlayıb.